Deməli, gəlmişəm hal-hazırda Alp dağlarının yaxınlığındayam. Belə baxanda görsənmir, amma kameranı fırladıb yaxınlaşdıracağam. Bax, həmin o Alp dağlarında Əli Nağıyevin, bəylərin, vilayətin, Cavid Qurbanovun, Kamran Əliyevin, qoşumda bu yap hakimiyyətində özünə elita deyənlərin hamısının arvadının, qızının, gəlininin ağzına Hacı İbrahimlə onun iki övladı var ha. Londonda kayf eləyirlər. Onların 21-ci barmağı olsun. Qoy ağzınıza olsun. Bax həmin bu Alp dağlarında. Necə mənzərədir görürsüz? Bəh, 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 cənnətdir, cənnət. Hələ birazdan özüm də çıxacam ora. Ağ ayı dərisinin üstündə özüm işlədəcəm bəzilərinin anasını, arvadını, qızını. Bəyənin, paylaşın, bura çox maraqlıdır.